La ilahe illallah Muhammedun Resulullah Aliyyun Veliyyullah Ali Veliyyullah. Bismillahirrahmanirrahim ve bihi nestaîn. İnnehu hayrun nasirun ve mu'in ve sallallahu ala seyyidina ve nebiyyina ve alihi tahirin. وَلَعْنَةُ اللّٰهِ لَاَعْدَائِهِمْ اَسْمَئِينَ مِنَ الْاَنِ لَا لِقَاءِ يَوْمِ الدِّينِ نَحْمَدُهُ وَنَسْتَعِينُهُ رَبِّ اشْرَحْ لِي صَدْرِي وَيَسِّرْ لِي اَمْرِي وَاحْلُلْ عُقْدَةً مِّن لِّسَانِي يَفْقَهُوا قَوْلِي صَدَقَ اللّٰهُ الْعَلِيُّ الْعَظِيمُ Allah Teala ibadet taatimizi kabul eylesin, bizi beğendiği bendelerden karar versin. Dünya ve ahiret peygamber ve ehl-i beytinin ziyaretine ve şefaatine bir nasip eylemesin. Müminlerin bütün müşriklerin hall eylesin. İltimas duyulanların dualarını kabul eylesin, xəstələrimizə şəfaya acil inayət eylesin. Din yolunda çətinlikdə olanlara nicat versin, dinə kömək olanlara kömək olsun. Dinin düşmənlərin məhvi nabud eylesin inşallah. Ağamız imam zamanın zuhurunda təcil eylesin, bizə ağanı tanıyıb, ona kömək olub, onun qarşısında şəhid olanlardan qərar versin inşallah. Məbəs bayramı münasibəti ilə mən bütün müminləri, ibadət əhli, bütün insanları təbrik edirəm inşallah. Allah Teala bizi Hazreti Resulullah sallallahu aleyhi ve aleyhi ve sellemin həqiqi ümmətindən, onun gətirdiyi dinin itaət edənlərindən və onun sevdiyi ümmətdən, Allahın sevdiyi bəndələrdən qərar versin inşallah. Allah Teala bütün günlərimizi mübarək qərar versin inşallah. Aqibətimizi xətmi bir xeyr eləsin inşallah. Bu peyğəmbərlərin bir əsəti barəsində inşallah bir neçə kəlmə danışaq və əvvəlində Əleyhissalamın Nəhcül Bəlağada olan xütbələrin içərisində bir neçə yerdə Həzrəti Rəsulullahın və ümumən peyğəmbərlərin bir əsətinə işarə eləyib kəlamlarında və o cümlədən də birinci xütbəsində Həzrət bir neçə şeyə işarə eləyib və o cümlədən də peyğəmbərlərin beysətinə və Həzrəti Rəsulullahın beysətinə, məbus olmasına, peyğəmbərliyə seçilməsinə işarə eləyib. Əvvəldə Həzrət Vəstəfə Subhanəhu min vələdihi ənbiyaə əxəzə ələl vəhyi misaqəhum. Allah Teala Həzrəti Adəmin övladlarından peyğəmbərlər seçdi və öz vəhyinə əhd-i peymanı onlardan bağladı. Yəni, o ənbiyanı seçəndə onlardan əhd-i peyman aldı ki, siz mənim vəhyimə müvəzzəfsiz, mən sizə vəhy eləyəcəm, siz o vəhyi bəndələrə çatdıracaqsınız. Və əla təbliği, risaləti, əmanətəhum, Allah Teala onların boynuna bir risalət qoydu əmanət ünvanında ki, o vəhyi nə eləyəcəsiniz, təbliğ eləyəcəsiniz, insanları hidayət eləyəcəsiniz. Lamma baddala aksaru khalqihi ahdallahu ilayhim fajahlu hakka va takhazul andadama. O zaman ki o xalqın çoxu gəldi Allahla bağladığı əhdi dəyişdi, əvəz elədi və Allahın haqqına cahil oldu və Allah'a şərik qərar verdi bəndələrdən və stalatuhum əşşeyatun an ma'rifati. Şeytanlar gəldi, Allahın bəndələrini Allaha tanımaqlıqdan məhrum elədi. Vəqtətəətum ən ibadəti və şeytanlar gəldi, bu bəndələri Allaha ibadət eləməkdən qət elədi, kəsdi. Yəni, Allahla bəndə arasına fasilə saldı, bəndələrin allatdı, onları həqiqət yolundan çəkindirdi. Belə olan halda fəbəəsə, Rusulə, fihim rusulə, bu halda Allah Teala öz peyğəmbərlərini neynədi, məbus elədi. Və vatərə iləyhim ənbiyaə, Allah Teala ardıcıl olaraq ümmət insanlara peyğəmbər göndərdi. Yəni, biz kəlam bəhsində, əqaid bəhsində peyğəmbərlərin gəlişinin nə dərəcədə vacib olması, çox geniş mövzuda, geniş demək olar ki, bir çərçivədə bəhs olunubdur, subut olunubdur, qəbul olundurubdur, belə ki, hamıya, yəni elə dəlillər gətiriblər ki,
qəbul eləməsi mümkün deyil. İnsan məcbur qalır o dəlilləri qəbul eləsin, çünki başqa yolu yoxdur. Ki, peyğəmbərlərin gəlişi vacib idi. Allah Taala da bu hadisələrin gedişatında və Allahın bəndəsinin şeytana tərəf meyllənməsində, Allahın bəndələrinin şeytanın tərəfindən oğurlanmasında şiddətlər çoxaldıcan və Allahın düşmənlərinin təbliğatı çoxaldıcan, Allahın dininin şəxsi insanların şəxsi mənafelərinin qarşısında dinlər zəiflədikcən, şəxslərin tərəfindən dinlərə hücumlar çoxaldıcan Allah Taala peyğəmbərlərin göndərdi. Nəyə görə liyəstəduhum misaqə fitrəti? Peyğəmbərlərin məbus olmasının səbəblərindən biri, çün Allah Taala insanları yaradanda o ilahi fitrətlə yaratdı. Yəni, kullu mavludin yuladu əla fətrəti. Bütün yaradılanlar hamısı Allahı tanımaqlıq fitrətində yaradılıbdır. Yəni, hamının daxilində fitrət Allah illəti fətərən nası əli. Bir fitrəti ilahi vardır ki, Allah Taala onun üstündə insanları yaradıb. Yəni, hamının daxilin Allahı tanımaq gücü ilə Allah Taala müzəhhəz eləyib. Hə, o zamanlar ki, şeytanlar və şeytan sifətlər gəldilər, insanların o fitrətini yönətdilər başqa-başqa səmtlərə, Allah Taala peyğəmbərlərin göndərdi, liyəstəduhum misaqə fitrəti, ta o Allah Taala ilə bağladıqları fitri əhdi peymanı neynəsinlər, təzələsinlər və yüzəkkiruhum mənsiyyə neyməti və o peyğəmbərlər gəlsinlər insanlara o Allahın verdiyi neyməti ki, unudublar, o neymətləri neynəsinlər, yada salsınlar. İnsana desinlər ki, sən yox idin, Allah Taala nədir? Səni yaratdı, səni vücuda gətirdi, əhsəni təqvimdə yaratdı. Bunları insanlara başa salmaqdan ötürü. Allah Taala Quranda deyir ki, insanın barəsində deyir, ləm yəkun şeyən məzkuray, bəzi yerdir, ləm yəkun şeyən. İnsan heç bir şey döyürdü əvvəldə, heç şey məzkur, yəni yad olması barəsində danışılası da bir şey döyürdü. Yəni, əslən yox idi ta onun barəsində danışılsın. Bunu başa salsın ki, sən yox idin, Allah Taala səni bu formada yaratdı, gətirdi. Bəs indi niyə günah eləyirsən, niyə şirk qoşursan, niyə Allahın yolundan çıxırsan? Və yəhtəcu əleyhim bir təbliğ, Allah peyğəmbərləri göndərdi insanların əleyhinə təbliğatla, mu'izəyi həsəni ilə ehtizaz eləsinlər. Yəni, insanlara gəlib təbliğ eləsinlər, ondan sonra onlara mu'izə eləsinlər, onlara nəsihət eləsinlər, insanları qaytarsınlar həqiqət yoluna və yusuru ləhum dəfa inəl uğul. Peyğəmbərlərin bir vəzifəsi də bu idi. Çoxları elə bilir ki, məsələn də Allah Taala elə niyə yorasa göndərib, belə bizim laf sadə dillə desək, ələ uzu billə, əstəxfirullah, işinin yoxluğundan durub Peyğəmbər göndərib, yox. Birdən insan dərk eləsə Allah Peyğəmbəri göndərməsiydi, nələr baş verərdi və insan cəmiyyəti, insan növü bu günləri hansı vəziyyətdə, hansı vəhşilikdə yaşayırdı, kəş bunu insan dərk eləyə bilirdi. Allah Taala Peyğəmbəri göndərib, insanları o fitrətin oyatsın, Peyğəmbəri göndərib, unudulan nemətləri insanın yadına salsın, Peyğəmbəri göndərib ki, insanlara təbliği vasitəsi ilə, sözün vasitəsi ilə, danışmağın vasitəsi ilə onlara dəlil və sübut gətirsin ki, sən bu cürə dəyərlisən və nəhayət və yusiru ləhəm dəfa inəl uğul Allah peyğəmbərləri göndərib ki, insanlara denəsin o əqillərin xəzinəsin, yəni o xəzinədə olan, ambarda olan əqil gücünü insanların üzünə gətirsin, çıxarsın, desin ki, sən ağıllısan, sənin düşüncən var, sən təəqqül eləyə bilirsən, sən təfəkkür eləyə bilirsən, sənin şuurun var. Və yuruhum ayatil məqdirə və Allahın o
qüdrətli olan ayələrini, möcüzələrini, nişanələrini peyğəmbərlər gəlib insanlara neynəsin, göstərsin. O ayat-ül məqdirə, o böyük olan nişanələr, böyük olan əlamətlərdən biri nədir? Min səfqin, səqfin, fovqahun, mərfuun, o başların üstündəki o damı ki, o qaldırılmış, yəni göyü göstərsin insanlara. Və mihadin təhtəhum mavzu, ayaqlarının altında o olan yeri insanlara göstərsinlər. Və məayişə tuxiyihim və göstərsinlər, başa salsınlar ki, Allah Teala bu yerin üzündə sizin diri qalmağızdan ötürü, sizin yaşamağızdan ötürü gör nələr, hansı məişətlər yaradıbdır. Və acalın tufnihim, sonra bunları bəşirən və nəzirən də, yəni müjdə versin, bu yandan da qorxusun, desin ki, vaxta baxın, gör sizi necə fani eləyir, sizi necə aradan aparır, sizi necə məhv eləyir zaman, dünənləri bugünkünə nisbət nə qədər fərqlidir, büyünləri dünənkinə nisbət nə qədər fərqlisiz, dünən olan gücüzün, dünən olan qüdrətüzün, dünən olan sevincüzün, dünən olan var dövlətüzün, büyünləri belə yarısı da qalmayıb, ha. Görün, dünəndən bugünə keçmişsiniz, nələr tapmışsınız və nələr itirmişsiniz. Peyğəmbərlər bunu deməkdən ötürü gəlib. La ilahe illallah Muhammedun Resulullah Aliyyun Veliyyullah Ali Veliyyullah.